Hər vaxtınız xeyir, Aynə Sivinin xəbərlər xidməti işini davam etdirir. Saatın başqa xəbərlərinin qısa anonsları. Turaş Şahini 2016 hərbi təlimlərində iştirak edəcək azərbaycanlı pilotlar artıq Konyadadılar. Təlimlər martın 25-nə dək davam edəcək. İstanbulun 39 rayonunda geniş miqyaslı əməliyyat keçirilib. Əməliyyat çərçivəsində havaya hətta polis helikopterləri də qaldırılıb. İraqda Birləşmiş Ştatlara aid hərbi helikopter qəzalı eniş həyata keçirib. Baş vermiş texniki pozuntu ilə əlaqədar təyyarə İraqın İrbil şəhərində tarlanın ortasına inib. Ukraynada mədəndə qəza baş verib. İlkin məlumatlara görə insident zamanı mədəndə 173 işçi olub. Hələlik 3 nəfərin xəsarət aldığı bildirilir. Sürücülər, diqqətli olun. Yollarda sürət həddini aşmayın. Yol göstəricilərində hansı rəqəm əksini tapıbsa, ona uyğun nəqliyyat vasitənizi idarə edin. Əks təqdirdə cərimələr sizi elə sıxacaq ki, yola çıxmaq istəyiniz belə sıfır inəcək. İnzibati Xətalar Məcəlləsinə edilən dəyişikliyə əsasən sürət həddini aşan sürücülərə cərimələr artırılıb. Belə ki, yol kənarında sürət həddini göstərən nişanda 50 yazılıbsa, sürücü həmin yolda saatda 61 km sürətlə hərəkət edərsə, o 10 manat məbləğində cərimələnəcək. Bütün bu dəyişikliklər İnzibati Xətalar Məcəlləsinin 328-ci maddəsində qeydə alınıb. Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Vaqif Əsadov deyir ki, ölkə ərazisində qəzaların əksəriyyəti sürət həddinin aşmasına görə baş verirdi. Məhz bu dəyişiklik də sadalanan bu hallara görə edilib. Deməli, sürət həddinin 10-20 km saat sürət həddində aşılmasına görə 10 manat məbləğində cərimə edilir. 21-40 km saat həddində aşılmasına görə isə 2 cərimə balı 50 manat məbləğində cərimə nəzərdə tutulub. Sonrakı sürət həddi 41-60 km sürət həddində olduqda isə artıq 3 cərimə balı 150 manat məbləğində cərimə nəzərdə tutulub. Bundan başqa avtomobili sürücü təhlükəsizlik kəmərindən istifadə etmədən idarə edərsə, həmçinin solaqda piyadaya yol verməzsə, həmin vaxt radar vasitəsilə bu xəta qeydə alınacaq. Hazırda edilən dəyişikliklə əlaqədar olaraq Baş Dövlət Yol Polisi İdarəsinin elektron sistemində müəyyən texniki işlər həyata keçirilir. Şov biznes xəbərləri ilə buraxışımızı davam etdiririk. Heyvan hüquqlarının müdafiəsi yenidən tanınmışları üz-üzə qoyub. Türkiyənin məşhur müğənnisi Bülənd Ersoy'un heç vaxt saxta kük geymərəm, xəzlərim həmişə təbii olub deməsi Türkiyə şov biznesini bir-birinə vurub. Müğənni Bülənd Ersoy xəz geyinməsi səbəbindən dava etdiyi aparıcı ömür gedikdən əl çəkmək niyyətində deyil. Bir-birlərini heyvan sevgisi üstündə mühakimə edən tanımışların davası bitməyə bilmir ki, bilmir. Restorandan çıxarkən paparazzilərin hədəfində olan Bülənd Ersoy ömür gediyi izləməsi üçün dedektiv tutduğunu söyləyib. O, təxminən 10 min manatından keçib və bu addım atıb. Dedektivi tutmaqda məqsədi isə ömür gediyin ət, balıq yeyib yemədiyinə nəzarət etməkdir. Bülənd Ersoy'un heç vaxt saxta kürk geyinmərəm, xəzlərim həmişə təbii olub açıqlaması ömür gediyi əsəbləşdirib onun heyvan haqlarını pozmaqda ittiham etmişdi. Rusiyanın Eurovision 2016-dakı mahnısı elan edilib. Sergi Lazarev, həmkarı Filip Kirkorovun müəllifi olduğu You Are The Only One adlı mahnını səsləndirəcək. Media magnat Rupert Murdoch-la model Jerry Hall Londonda ailə qurublar. Bu, 84 yaşlı media magnatın 4-cü 59 yaşlı modelin isə ilk evliliyidir. Jerry uzun müddət Mick Jagger-lə sevgili olsa da, münasibətlərini heç vaxt rəsmiləşdirməmişdilər. Xatırladaq ki, Rupert-lə Jerry hələ yanvarda Los Angeles-da gizli şəkildə nişanlanmışdılar.
Son zamanlar müğənni Murad Bozla münasibəti ilə gündəmdə olan aktrisa Aslı Ənvər şampun markasının siması seçilib. Eşk həyatı ilə yanaşı, iş həyatında da son zamanlar ard-arda uğurlar qazanan aktrisa məşhur markanın gözəlliyi elçisi olaraq təqdimata qatılıb. Şəxs həyatı ilə bağlı sualları cavablandırmayan Aslı Ənvərin reklam üçün 800 min lirə, yəni təxminən 400 min manat qonorar aldığı deyilir. Çəkilişləri üçün Yunanıstanda kamera qarşısına keçdiyini bildirən aktrisa 2016-da mənə çox uğur gətirdi deyə Aslı Ənvər.